Burası senin yolun değil. Yolun metro olur. Ben öldürerim onu var. Burada gelin. Niye cilifti derken? 2 metrede benim toplarım var. Niye cilifti? Yolda bak biraz da önce. Bələdiyyə sədri ilə sakinlər arasında mübahisəyə səbəb olan bu yolun gələcək aqibətidir. Sakinlər iddia edir ki, yolun bir hissəsi bələdiyyənin qərarı ilə obyekt tikilməsi üçün ayrılıb. Bu isə həm yolun daralmasına, həm də yol kənarındakı yaşıllıqların məhvinə səbəb olacaq. Elə bu zəmində başlayan mübahisə günlərdir ki, davam edir. Veriləcək yer Ziyadlı kəndində çoxdur. Bu mərkəz küçəmiz var yuxarıda. Orada köhnə mağazinin yeri durur. Oranı verə bilərlər. Parkın böyründə yer var. Oranı verə bilərlər. Yəni bu dar yerə gətirib bunu soxmuqdan deyir ki, mənim maşın, bu maşını da çəkin. O maşın bax o ağ qazeldən o yana gedə bilmir. Bundan qabaq ki bələdiyyə yolu 4 metr elib camaata satıb yəni. Məktəbin də yerini satdı, nəyi də satdı. İndi oradan ana maşın keçə bilmir, yük maşını keçə bilmir. Bunlar da gəldi bu ağacı kəsirlər. Bizim yolu daraldıb, balacalandırıb, yolu balacalandırırlar. Bu yüzden verirlər. Mən o dedilər ki, sənin yolunu gəlib ötəcəm 12 metrədən verəcəm özünə. Qalanını verəcəm ona. Gəlsin baxsın görün burada 12 metrə yer varmı? Birinci məni təhqir elədi. Elə bu xanımı da tələdi, yıxdı. Yəni təhqirlə danışdı bizlə bələdiyyə İlqar müəllim. Ağaçları kəsəcək, deyir oradan bizə yol verəcək. Yəni bu heç cürə mümkün deyil. Çünki səhər burada bizə pajarını gələ bilməyəcəkdi. Mağar oldu qurulmaq, yəni mümkün deyil. Mövcud problemlə bağlı biz də məlumatlıyıq. Şikayət edən vətəndaş Sərkar kənd sakinləridir. Söz gedən mübahisəli ərazi Sərkar kəndinə aid deyil. Yer quruluşu sənədlərində və xəritədə həmin ərazi Sərkar kəndinin ərazisi kimi göstərilməmişdir. Yol Ziyadlıya məxsus sahədədir. Yol infrastrukturu 12 metr yol var və yol da yerində durur. Bugünkü günə qədər heç bir qərar qəbul olunmuyor. Vətəndaşların da şikayəti haqsızdır. Yol infrastrukturunda sahibkarlıq məqsədi ilə torpaq sərəncamı verilmir. Torpağın təyinatı vardır. Cəmaatı kimlərinsə şəxsi marağından ötürü yanlış olaraq bu işlərə yönləndirirlər. Söz gedən torpaq sahəsi ilə bağlı vətəndaşlar qəbul olunub, dinlənilibdir və həmən torpaq sahəsi bələdiyyə mülkiyyətinə aid olduğu üçün həmən torpaq sahəsi üzərində ancaq bələdiyyə qərar verə bilər və bələdiyyə də bununla bağlı əmlak idarəsinə müraciət edibdir və həmən torpaq sahəsi üzərində bələdiyyənin mülkiyyət hüququ tanındıqdan sonra bələdiyyənin artıq qərar verəcəyi məlum olacaqdır.